Məni izləyən hər kəsə Allahın salamı olsun. Bu günləri mən sizlərlə çox ləzzətli bir qəlyanaltının hazırlanmasını paylaşmaq istəyirəm. Çox asan və çox az ərzaqla ərsəyə gələn ləzzətli bir qəlyanaltı olacaqdır. İnanın ki, bu qəlyanaltını yedikdən sonra barmaqlarınızı belə yeyəcəksiniz. Videoya keçməmişdən öncə, əgər videonu bəyənsəniz, kanalıma dəstək olmaq üçün videonun aşağısındakı bəyəndim düyməsini, yəni like düyməsini basmağı unutmayın. İndi isə keçək hazırlanma qaydasına. Qəlyanaltını hazırlamaq üçün 4 ədəd yumurtanı qaba əlavə edirəm. Üzərindən 1 piyala, yəni belə deyim də, 1 xrustal stəkanla dolu ağız-bağız un əlavə edib qarışdırıram və bir az qarışdırdıqdan sonra 200 ml xrustal stəkanla süd əlavə edirəm. Südün əvəzinə su da əlavə edə bilərsiniz. Mən bugün südlə etdim. Əgər gördünüzsə çox qatıdır, onda bir az da südü və yaxud da suyu artıra bilərsiniz. Və eyni kütlə halına gələnə qədər yaxşı-yaxşı qarışdırıram. Yumurtalı qarışımı yaxşı-yaxşı qarışdırıb açdıqdan sonra xırda-xırda doğradığım şüydü əlavə edirəm. Şüydün əvəzinə göy soğan və yaxud da keşniş də əlavə edə bilərsiniz. Və xırda-xırda doğradığım 4 ədəd sosiskanı həmin yumurtalı qarışımın içərisinə əlavə edirəm, qarışdırıram və hazırlayıram. Qarışımın qatılığı, baxın, bu cür olmalıdır. Əgər çox qatıdırsa, bir daha deyirəm, bir az süd və yaxud su əlavə edə bilərsiniz. Duzu isə zövqə görə vura da bilərsiniz, vurmaya da. Bilinçik tavasını qazın üzərinə yerləşdirirəm. Qazın xodunu çox az xodda saxlayıram və tavaya bir az duru yağ əlavə edirəm. Və hazırladığım qarışımdan tavaya əlavə edirəm bir çömçə. Çox az əlavə edin və hər tərəfinə yayın. Narahat olmayın, nə yapışmayacaq, nə qırılmayacaqdır. Çox gözəl bir qarışımdır. Ona görə də rahatlıqla hazırlaya bilərsiniz. Və bir üzü qızarana qədər gözləyirəm. Sonra bir üzü qızardıqdan sonra o bir üzünə gördüyünüz kimi çevirirəm. Və hər iki üzünü gördüyünüz şəkildə qıpqırmızı qızardaraq bişirirəm. Qazın xodu vam xoddan bir az artıq, yəni orta xoddan bir az aşağı, vam xoddan bir az yuxarı olmalıdır ki, tərkibində un var, sosiska var, onlar yaxşı-yaxşı yəni bişsinlər. Və eyni qayda ilə bütün qarışımı bu şəkildə hazırlayıram. Və gördüyünüz kimi qəlyanaltlarım hamısı hazır oldu. Çox ləzzətlidirlər. Səhər yeməyində də, günorta yeməyində də, axşam yeməyində də, məktəbə də qoya bilərsiniz. İşləyirsinizsə işə də apara bilərsiniz özünüzə. Yəni çox universal bir qəlyanaltıdır. Bayram süfrələrində də hazırlayıb süfrəyə verə bilərsiniz, içliyi dəyişərək. Yəni qonaq gələndə də hazırlaya bilərsiniz. Rahatlıqla edəcəyiniz bir qəlyanaltıdır. Çox ləzzətlidir, namnazi, çox dadlıdır. Ümumilikdə 15 ədəd kökə çıxır bu verdiyim ərzaq ölçülərindən və inanın ki, çox ləzzətli olur. Süfrəyə qoyduğunuz anda bitəcəkdir və inanın ki, yenidən sizdən məhz bu qəlyanaltını tələb edəcəklər. Bu qədər. Göz haqqınızı halal edin. Allah hər kəsin süfrəsini bol, ruzu, bərəkətli etsin. Heç kimin gözü, heç kimin qazanda qalmasın inşallah. Əgər kanalımı bəyənirsinizsə, abunə olmağı unutmayın. Əgər videonu bəyəndinizsə, kanalıma dəstək olmaq üçün, kanalımı sizdən də başqa xanımlarının görməsi üçün, kanalımın böyüməsi üçün videonun aşağısındakı like düyməsini basa bilərsiniz. Şərhlərinizi gözləyirəm. Şərhlərdə suallarınızı və yaxud da siz də hər hansı bir bu cür ləzzətli qəlyanaltı resepti bilirsinizsə, şərh bölməsində mənimlə bölüşə bilərsiniz. Mən də sevərək həmin o qəlyanaltını hazırlayaram. Əgər ləzzətli olsa, sizlərlə də bölüşərəm. Bu qədər. Sağ olun, salamatla qalın.